Halleluya. Rabbimize şükürler olsun. Sizinle daha bir günde birlikte olduğuma göre Rab'be minnettarım. Sizleri İsa Mesih mühabbetiyle salamlamağa şadam. Size en hoş arzuları, xeyir duaları diliyorum. Başlamadan qabaq, gəlin Rab'be səcd edək. Ona ruhda ve həqiqətdə ibadet edək. Onun adını çağıraq, Rəbbimizi izzetlendirək. Göylerde olan ata biz sənin minnettarıq. Sənin məhəbbətinə ve mərhəmətinə görə minnettarıq. Bu gözəl vaxta görə minnettarıq. Müqəddəs ruhla ünsiyyətdə ola bilirik. Rəbb səndən xahiş edirəm. Bizi xeyir dualandır. Öz müqəddəs ruhunla hər bir ürək doldur. Qoy hər bir ürək sənin üçün açıq olsun. Biz səni izzətləndiririk. Hər şey görə sənə minnətdarıq. Bizdən izzəti və alqışı qəbul elə və izzətlən. Atoğlu və müqəddəs ruha. Amin. Rəbbə şükürlər olsun. Biz bugünləri mövzunu davam edirik. Bu təqdisləşmə mövzusudur. Xatırlayırsınız da. Onun altında kiçik bəndlər var. Hamısı da ona aiddir. Rəbbə şükürlər olsun. Bizim bugünkü mövzumuz belə adlanır. Dünyanı və dünyada olanları sevməyin. Bu mətin kəlamdan götürülür. Biz çox zaman bu yerləri oxuyuruq. Kəlamın bir çox yerlərində bu barədə yazılıb. Gəlin Yaqubun məktubu 4-cü fəsil 4-cü ayədən oxuyaq. Ey vəfasızlar, dünya ilə dostluğun Allaha qarşı düşmənçilik olduğunu bilmirsinizmi? Buna görə də dünya ilə dost olmaq istəyən özünü Allaha düşmən edər. Rəbb bizə çox dəqiqliklə deyir. Ey vəfasızlar, dünya ilə dostluğun Allaha qarşı düşmənçilik olduğunu bilmirsinizmi? Buna görə də dünya ilə dost olmaq istəyən özünü Allaha düşmən edər. 5-ci ayədə deyilir. Bəlkə güman edirsiniz ki, müqəddəs yazı əbəs yerə, Allah'ın daxilimizə verdiyi ruh qısqancılıqla həsrət çəkər deyir. Təsəvvür edirsiniz mi? Rəbb bizi qısqancılıqla sevir. Bizim daxilimizdə yaşayan müqəddəs ruh bizi çox sevir. Ona görə də kəlamın bu yerində Tanrı dünya ilə dostluğu vəfasızlıq adlandırır. Çünki biz hər dəfə dünya ilə dost olanda Rəbbə xəyanət edirik. Vəfasızlar sözü nə deməkdir? Bu yaxşı sözdür, yoxsa pis sözdür? Əlbəttə ki, pis sözdür. Tanrı bu hərəkəti etməyə bizə qadağan edir. Məsihçi aləmində bu çox təhlükəli bir günahdır. Çox zaman yayılmış günahdır. Zinakarlıq çox təhlükəli bir günahdır. Tanrı bu ayəni ruhani zinakarlıq adlandırır. Nə vaxt biz Rəbbə xəyanət edirik? Biz ona necə xəyanət edə bilərik? Dünyaya güvənərək Rəbbə xəyanət etmiş oluruq. Bu dünyanı təqlid etməyə başlayırıq. Onunla dost oluruq. Tanrı da qısqanır. O deyir, bu xəyanətdir və zinakarlıqdır. Tanrı həmişə öz xalqını qısqanırdı. O öz xalqını zinakar adlandırırdı. O mənə zina edir, deyirdi. Çünki Tanrı öz xalqını sevir. O bizi sevir. Tanrı istəyir ki, hər birimiz ona sadiq olaq. Bu çox vacibdir. Onun olan sadiqliyimizi bir gün, bir il, 10 il deyil, ömrümüzün sonuna qədər saxlamalıyıq. Biz Tanrı ilə əhd bağlamışıq. Əhd bağlamaq, vəd etmək deməkdir. İki nəfər bir-biri ilə saziş bağlayırlar. Məsələn, nikah sazişi. Təmiz vicdanla bir-birini sevəcəklər. Ölənə qədər hörmət edəcəklər. Sadiq qalacaqlar.
Bu əhdə olan insan başqası ilə fiziki olaraq xəyanət edə bilməz. O fiziki xəyanət edən kimi əhd pozulur. Rəbdə də belədir. Kəlam deyir ki, biz onunla əhd bağlamışıq. Почему? Потому что как только он субъектизиле, он онла эт багламш. Bu əhdin məqsədi Rəbbə təmiz vicdanla xidmət etməkdir. İnsan əhdi yerinə yetirməyəndə qanunu pozur. Əhd pozulur. Başa düşürsünüzmü? Burada Tanrı Yaqub vasitəsilə danışır. Siz əhdi pozdunuz, ona xəyanət etdiniz. Bu dünyanı sevdiniz. Dünya həmişə bizi cəlb edib, ardınca aparmaq üçün nəsə təqdim edəcək. Kilsədə olan bir çox insanları dünya özünə cəlb etdi. Xatırlayırsınızmı? Həvari Pavel Filiplərə belə bir məktub yazdı. Gəlin, indi mən sizə o yeri göstərim. Kəlamdan bu yer mənim çox xoşuma gəlir. Həvari Pavel ruhla dolu olaraq belə vacib olan sözləri yazır. Filiplərə məktub 3-cü fəsil 17-ci ayədən oxuyacağım. Qardaşlar, hamınız birlikdə məndən nümunə götürün və sizə göstərdiyimiz nümunəyə uyğun həyat sürənlərə diqqətlə baxın. Sizə dəfələrlə söylədiyim kimi, indi də göz yaşları içində təkrar deyirəm. Bir çoxları Məsihin çarmıxına düşmən olaraq həyat sürür. Onların sonu həlakdır. Onların Allahı qarınlarıdır. Öz rüsvayçılıqları ilə fəxr edir. Yalnız dünyavi şeylər barədə düşünürlər. Biz isə səma vətəndaşlarıyıq və orada xilaskar olan Rəb İsa Məsihi həvəslə gözləyirik. Rəbə şükürlər olsun. Həvari Pavelin yaşadığını görürük. O deyir, sizə dəfələrlə söylədiyim kimi indi də göz yaşları içində təkrar edirəm. Həvari Pavel bir çoxlarını başqaları üçün nümunə göstərərək deyirdi. Bu insanlar imanla qələbə qazanırlar. Onlar sadiqdirlər. Sizə dəfələrlə söylədiyim kimi indi də göz yaşları içində təkrar deyirəm. Onlar Rəbbə xəyanət ediblər. Onlara belə bir diaqnoz qoyur. Onların soyu həyatdır. O niyə belə deyirdi? Çünki Pavel onların həyatlarına baxırdı. Həyatlarında baş verənləri görürdü. Kəlamda yazdı. Onların sonu həlakdır. Onların Allahı qarınlarıdır. Onlar yalnız öz qarınlarını güdürlər. Onların hərəkətlərinin mərkəzində özləri durur. Burada deyilir, onların sonu həlakdır. Onların Allaha qarınlarıdır. Öz rüsvayçılıqları ilə fəxr edir. Yalnız dünyəvi şeylər barədə düşünürlər. Həvari Pavel belə bir diaqnoz qoyur. Yer üzərindəki həyat insanı həlakə aparır. İnsan yer üzərində yerləşən var dövlətə cəlb olunanda özünü təhlükə altına alır. Həvari Pavel deyir, onların sonu həlakdır. Həqiqətən də bu çox dəhşətli diaqnozdur. Həvari Pavel onlara belə diaqnoz qoyur. Bu kontekstin 17-ci ayəsində belə deyilir. Qardaşlar, hamınız birlikdə məndən nümunə götürün və sizə göstərdiyimiz nümunəyə uyğun həyat sürənlərə diqqətlə baxın. Bu çox vacibdir. Sadiq qalmaq, sadiq və dözümlü insanlardan nümunə götürmək lazımdır. Onlar qalib gəlirlər. Rəbbimizin dediyi kimi yaşayırlar. Həvari Pavel burada deyir. Onlar yalnız dünyavi şeylər barədə düşünürlər.
Biz ise sema vatandaşlarıyız ve oradan xilaskar olan Rəb İsa Məsih'i həvəslə gözləyirik. Bizim vətəndaşlığımız hardadır? Kəlam deyir ki, sizin vətəndaşlığınız göylərdədir. Biz xilaskar olan Rəb İsa Məsih'i həvəslə gözləyirik. Biz onu səbir və sadiqliklə gözləməliyik. Bu ayələri oxuyanda biz görürük ki, Rəb Həvari Yaqub vasitəsilə deyir, ey vəfasızlar, dünya ilə dostluğun Allaha qarşı düşmənçilik olduğunu bilmirsinizmi? Həvari Yaqubun yazdıqlarını anlamaq üçün alim olmaq lazım deyil. Çoxlu kitabları oxumaq lazım deyil. O deyir, dünya ilə dostluq Tanrıya qarşı düşmənçilikdir. Biz dünyaya nüfuz edəndə, Tanrı üçün artıq vaxt olmur. Dünyaya cəlb olunduğumuzu görəndə, ya da hiss edəndə kəlam bu vəziyyətə dair belə deyir, evimizə bəla gəlir. Həvari Pavel Filiplərə məktubda deyir, onların sonu həlakdır. İnsan belə bir anlayışla yaşaya bilər. Düşünə bilər ki, hər şey yaxşı və normaldır. Lakin heç özü təhlükədə olduğunu başa düşə bilmir. Həvari Pavel deyir ki, bu insanlar həlak olacaqlar. Çünki dünyəvi şeylər barədə düşünürlər. Sən ehtiyaclarının təminatı üçün yalnız Məsihə və çarmıxa güvənməlisən. Biz Məsihə gələndə, onun ardınca gedəndə yeganə məhdələbdir. Bu demək deyil ki, sən işləməməlisən. Bəzi insanlar belə suallar verirlər. Biz işləməli deyilikmi? Səhərdən axşama qədər Rəbbə dua edib, səcdə etməliyik. Kəlamda yazılıb ki, daima duada olun. Tanrı demir ki, siz işləməyin. Məsələ onda deyil. Məsələ ondadır ki, insan baxışlarını, nəzərlərini dəyişir. Dünyaya ümid bağlayır. Onun bütün hərəkətləri, fikirləri dünyanı əks etdirir. O Tanrıdan çox dünyaya inanır. Kəlam deyir ki, dünyanı və onda olanı sevmir. Çünki orada ata sevgisi yoxdur. Məsih artıq bizi xəbərdar edir. Bizə necə hərəkət etməyi göstərir. Əgər biz imanlı insanlarıqsa, onda Məsihin dediklərinə başa düşməliyik. Rəbbə şükürlər olsun. Biz dedik ki, imanlı insanlar ehtiyaclarının təminatı üçün yalnız çarmıxa və Məsihə güvənməlidirlər. Əgər o Məsihdən başqa nələrəsə etibar edirsə, onda ruhani zinaydır. Bilirsiniz mi, bir çox insanlar Məsihdən döndülər. Onlar bu dünyaya cəlb olundular. Onun ardınca getməyə başladılar. Rəb tərəfindən çağırıldığını unutdular. Onlarda ilk oğulluq haqqı var. Təsəvvür edirsiniz mi, bir çox insanlar axırıncı dəfə nə vaxt Rəbin sifrəsini qəbul edə bilər, bilmirlər. Lakin onlar bir vaxtlar yuxarıdan dolduqlarını deyirdilər. Rəbbi sevdiklərini, onu necə səcdə etdiklərini deyirdilər. Lakin biraz vaxt keçdi. Biz gördük ki, bu insanlar tamamilə dünyəvi oldular. Əhddə olduqlarını, Məsihin, onların tanrısı olduğunu unutdular. Kəlamda yazılıb, Məsih ruhda və həqiqətdə ibadət edənlər axtarır. İndiki zamanda bu insanlar Məsihi tamamilə axtarmırlar. Axırıncı dəfə nə vaxt Rəbbin sifrəsini qəbul edə bilər?
Ne vaxt ibadətdə olublar, unudublar. Bu bədbəxtçilikdir. Mən bayaq necə dedim, bu böyük təhlükədir. Bu dərindən davam edən xəstəlikdir. Bu xəstəlik insanı məhv etməyə qadirdir. Əziz bacı və qardaşlar, biz sizinlə belə şeyləri başa düşməliyik. Biz Rəbbə necə ruhani zina etdiyimizi dedik. Belə davam edərək onlar özlərini Rəbbin düşməni edirlər. Biz Rəbbə qarşı necə düşmən ola bilərik? Nə vaxt bu dünyanı sevirik, onun dediklərinə əməl etmirik, o zaman Tanrının düşməni oluruq. Bu ayələrdə aydın deyilir. Biz dünya ilə əylənməməliyik. Dünyəvi sistemdə yaşamamalıyıq. İlk növbədə bizim həyatımız Rəbbə xidmət verilməlidir. Bu çox vacibdir. Bu dindarlıq deyil, ruhanilikdir. Nə zaman biz həyatımızı İsa'ya veririk, ona güvənirik. Mən 99-cu ildə iman etdim, Rəbbə güvəndim, İsa'ya iman etdim, onun ardınca getdim. Sonra ailəmlə, özümə dair çox tənqidlər eşitdim. Biz fanatıq, ağlımız hələ də yaxşı işləmir. Əslində iman ya var, ya da yoxdur. Mən də yoldaşımla birgə bu çətin dönəmlərdən keçdik. İndi böyük xeyir duaları gördük. Düşmən bizi yoldan çəkindirə bilmədi. Bizi alçaldıb, utandırıb, hörmətdən sala bilmədi. Biz Rəbbə güvənərək bu imtihandan keçdik. Tanrı bizi heç vaxt tərk etmədi. Təsəvvür edirsiniz mi? Tanrı hər dəfə bizə kömək elədi. Bizi xeyir dualandırdı. Rəbbə şükürlər olsun. Biz artıq 20 ildən çoxdur ki, Rəbbin ardınca gedirik. Onun tarlasında çalışırıq. Tanrı bir an belə bizi tərk etmədi. Hər zaman bizim qayğımıza qaldı, bizə kömək elədi. Çünki biz həsr olunmuşuq. Biz həsr olunmuş insanlarıq. Mən 99-cu ilə Rəbbə dedim, ya Rəbb, artıq mənim həyatım özümə aid deyil. Mənim həyatım sənə aiddir. Artıq mən istədiyimi edə bilmərəm. Mən sənin dediklərini yerinə yetirmək istəyirəm. Yadınızdadırmı? İsa bir dəfə ataya belə dua etdi. Ata mənim deyil. Qoy sənin iradən yerinə yetirilsin. Rəbbimizin iradəsini yerinə yetirmək necə də vacibdir. Rəbbin iradəsi odur ki, biz bədənlərimizi diri olaraq ona qurban gətirək. Rəbbə şükürlər olsun. Belə hərəkət məni çox sevindirir. Ona görə də özünü Rəbbə həsr edən insan ən xoşbəxt insandır. Burada heç bir dindarlıq yoxdur. Bu həqiqi imandır. Məsihə güvənmək Tanrıya güvənmək deməkdir. O da mütləq bizə kömək olacaq. Həyatımızı qurmaq üçün lazım olan hər şey edəcək. Rəbbə şükürlər olsun. Qoy Tanrı bizə xeyir dua versin. Bizi möhkəmləndirsin. Ürəklərimizi və ayaqlarımızı möhkəmləndirsin. Qoy biz möhkəm olaq. Qərarlarımızda məğlub edilməz olaq. Kəlamdan sizə daha bir yeri göstərmək istəyirəm. 1-ci Yəhya, 2-ci fəsil 15-ci ayədən oxuyacağım. Baxaq görək burada nə haqda yazılıb. 1-ci Yəhya. Dünyada və dünyada olan şeyləri sevməyin. Kim dünyanı sevirsə, onda atadan olan məhəbbət yoxdur. Çünki dünyada olan hər şey, cismani ehtiraslar, acgözlük və dünya malına görə təkəbbür atadan yox, dünyadan gəlir. Dünya və ondakı ehtiraslar keçib gedir. Amma Allahın iradəsinə əməl edən əbədi qalır. Rəbbə şükürlər olsun.
Yahya'nın müjdəsində yazılan bu üç ayədə nə barədə deyilir? Məsih Yahya vasitəsilə deyir, dünyanı və dünyada olanı sevməyin. Kim dünyanı sevirsə, onda Tanrının məhəbbəti yoxdur. Burada konkret olaraq deyilir, insan dünyanı sevərsə, onda Tanrının sevgisi ola bilməz. Çünki Məsih bu dünyanı sevmirdi. Tanrı məhəbbətdir. Əgər biz bu dünyanı seviriksə, deməli bizdə məhəbbət yoxdur. Siz deyə bilərsiniz ki, bu dünyanı niyə sevməyək? Mən həm Rəbbi, həm də bu dünyanı sevmək istəyirəm. Lakin biz başa düşməliyik. Seçim etməliyik. Biz İsa'nı seçəndə həyatı seçmiş oluruq. Ən yaxşı olanı seçmiş oluruq. Lakin biz dünyanı seçəndə uduzuruq. Biz bu mətni diqqətlə oxuyanda Yahyanın yazdıqlarını başa düşürük. O deyir, dünyanı və dünyada olan şeyləri sevməyin. Kim dünyanı sevirsə, onda atada olan məhəbbət yoxdur. Çünki dünyada olan hər şey cismani ehtiraslar, acgözlük və dünya malına görə təkəbbür atadan yox, dünyadan gəlir. Yahya burada açıqlama verir. Üç hissəyə ayırır. Birinci, cismani ehtiraslardır. İkinci, acgözlük. Və üçüncü, dünya malına görə təkəbbürlü olmaqdır. Dünya bu üç sistem üzərində qurulub. Məsih deyir, bu dünyanı sevməyin. Çünki orada sevməli heç nə yoxdur. Yahya burada açıqlama verir. Dünyada olan hər şey cismani ehtiraslardır. Təsəvvür edin, kəlamda yazılan, cismani təbiətə görə yaşayanlar öləcəklər. Dünyada isə bütün bunlar var. Cismani ehtiras, acgözlük və təkəbbür. Bu nə deməkdir? Ona necə açıqlama vermək olar? Mən sizə belə söz demək istəyirəm. Yahyan dediyi, dünya kəlməsinin başında şeytan rəhbərlik edir. Bu dünyəvi sistemdə Rəbdən olan heç nə yoxdur. Cismani ehtiras, qüsurlu bədən istəyidir. Təsəvvür edirsinizmi? Cismani ehtiras, qüsurlu bədən istəyidir. Aç gözlük göründüyünü əldə etmək arzusudur. İsa nəsə görür, sonra onda onu əldə etmək arzusu yaranır. Üçüncü, dünya malına görə təkəbbürdür. Bu, tamamilə öz gücünə güvənməkdir. Təsəvvür edirsinizmi? Kəlamda yazılıb, özünə güvənən insan lənətlidir. O, öz bədəninə güvənir, ona sığınır. Görürsünüzmü, necə də kəlama zid olan anlayışdır. Kəlam deyir, biz Rəbbə güvənməliyik. İnsana güvənməli deyilik. Dünya malına görə təkəbbürü isə tamamilə öz gücünə və imkanına güvənməkdir. Utanc hissi ilə Tanrını və insan başqa haqlarını özündən inkar edir. Sadaladığımızın hamısı dünyəvi sistemə aiddir. Bu sistem göylərdəki olan atadan deyil. Biz sizinlə gördük ki, dünya üç sistem üzərində qurulub. Cismani ehtiras, acgözlük və dünya malına tamam. Bu atadan deyil. Əgər biz imanlı insanlarıqsa, Rəbbin dediyinə inanmalıyıq. Rəb deyir, dünyanı və dünyada olanları sevməyin. Əlbəttə ki, biz gördüyümüz təbiəti sevməliyik. Ağacların,
dənizi sevməliyik. Onlar bizə xidmət edirlər. Lakin burada söhbət əsas sistemdən gedir. Bu sistem lənət altındadır. Kəlamda yazılıb ki, şeytan bu sistem üzərində hakimiyyəti ələ alır. Gəlin indi Lukanın müjdəsini açaq. Lukanın müjdəsi 4-cü fəsil 4-cü ayəni oxuyaq. Bu yer hər kəsə çox danışdır. Məsih şeytan tərəfindən sınağa keçirmək üçün səhraya aparılır. Gəlin 1-ci ayədən oxuyaq. İsa müqəddəs ruhla dolaraq İyardan çayından qayıtdı və ruh tərəfindən səhraya aparıldı. Orada isə 40 gün ərzində iblis tərəfindən sınağa çəkildi. Bu müddətdə İsa heç nə yemədi və 40 gün keçəndən sonra açdı. İblis ona dedi, əgər sən Allahın oğlusansa, bu daşa əmr et ki, çörəyə dönsün. Lakin İsa ona belə cavab verdi. İnsan yalnız çörəklə yaşamaz deyə yazılmışdır. Sonra iblis İsa'nı yuxarıya çıxartdı və bir anda dünyanın bütün padşahlıqlarını ona göstərdi. İblis İsa'ya dedi, mən bütün bunların üzərindəki səlahiyyəti və şan şöhrəti sənə verəcəm. Çünki bunlar mənə verilir və mən kimi istəsəm ona verə bilərəm. Bax, əgər sən mənə səcdə etsən, bunların hamısı sənin olacaq. İsa ona belə cavab verdi. Allahın Rəbbə səcdə et və yalnız ona ibadət et, deyə yazılmışdır. Sonra iblis onu Yerusəlimə apardı və məbədin qülləsinə qoyub dedi, əgər sən Allahın oğlusansa, özünü buradan aşağı at. Axı Allah sənə görə mələklərinə əmr edər ki, səni qorusunlar. Səni əlləri üstündə aparsınlar. Ayağın bir daşa dəyməsin deyə yazılmışdır. Amma İsa cavabında ona belə dedi. Allahın Rəbbi sınama deyilmişdir. İblis sınaqların hamısını qurtarandan sonra bir müddət onu tərk etdi. Biz burada maraqlı bir mətni görürük. İsa'nın iblis tərəfindən sınağa çəkilməsini görürük. Burada maraqlı bir hadisə baş verir. İblis onu bədənə vasitəsilə sınağa çəkməyə başlayır. O, üç səviyyədə sınağa çəkir. Birinci bədəndir, ikinci qəlbdir, üçüncü isə ruhdur. Biz görürük ki, şeytan acılıq vasitəsilə ona yaxınlaşır. İsa acıdı. O yemək istədi mi? Əlbəttə ki, yemək istədi. Şeytan ona deyir, əgər sən Tanrının oğlusansa bu daşı əmr et ki, çörəyə dönsün. Onda Məsih ona belə cavab verir. Yazılmışdır, insan təkcə çörəklə deyil, Tanrının ağzından çıxan sözlə yaşayar. İsa bu imtihanından keçir. Onu əla qiymətlərlə verir. Çünki İsa onunla söz güləşdirmək istəmədi. Kəlama əsasən cavab verdi. Belə etməklə onun bütün planlarını dağıtdı. İkinci sınaq onun qəlbinə qarşı idi. Yazılıb o yer üzərindəki bütün var dövləti ona göstərib dedi, əgər mənə səcdə etsən, bütün bunlar sənin olacaq. Biz deyə bilərik ki, bütün bunlar şeytana aid deyil. Lakin bu belə deyil. O həqiqəti söylədi. Bütün bu səltənət ona məxsusdur. Biz deyə bu sistem haqqında danışırıq. Dünyəvi sistem ona məxsusdur. Bu dünyanın başında iblis dayanır. Ona görə də Məsih deyir, bu dünyanı və onda olanı sevməyin. Çünki bu dünyada atanın məhəbbəti yoxdur. Biz Məsihin ona necə cavab verdiyini görürük. Allahın Rəbbə səcdə et və yalnız ona ibadət et deyə yazılmışdır. Üçüncü sınaq onun ruhuna təsir edirdi.
İblis onu Yerusalim'e apardı ve məbədin gülləsinə qoyub dedi, əgər sən Allahın oğlusansa, özünü buradan aşağı at. Axı Allah sənə görə mələklərinə əmr edər ki, səni qorusunlar, səni əlləri üstündə aparsınlar, ayağın bir daşa dəyməsin deyə yazılmışdır. Lakin Məsih belə etmək istəmədi. O dedi, Allahın Rəbbi sınama deyə yazılmışdır. O belə etməklə onun bütün planlarını dağıtdı. Şeytan əslində düz deyirdi. Lakin Məsih bu imtihanlardan yüksək qiymətlə çıxdı. Rəbbə şükürlər olsun. Ona görə də kəlamda yazdı. Dünyanı və orada olanları sevməyin. Çünki bu dünyada yaxşı iş nə yoxdur. Əziz bacı və qardaşlar, biz sizinlə başa düşməliyik. Bədən ehtirasları, acgözlük və dünya malına görə təkəbbür bu dünyanın sistemidir. Bütün bu sistem öz gücünə arxalanır. Əslində insan elə yaranıb ki, öz gücünə arxalanır. Lakin kəlam bizi Tanrıya güvənməyi öyrədir. Mən iman edəndə başa düşdüm ki, Tanrıdan asılıyam. Mən nə etmək istəyirəmsə, nəyə nail olmaq istəyirəmsə, hər işdə onun iradəsini axtarmalıyam. Ondan asılı olmalıyam. Bu çox vacibdir. Bu anlayış mənə Tanrının ardınca getməyə kömək etdi. İnsan Tanrıdan asılı olmayanda problemlər gəlir. Bizim danışdığımız sistemdən insana güvənir. Orada insan bütünlüklə öz gücünə və imkanlarına arxalanır. Təsəvvür edirsinizmi? Xatırlayırsınızmı? Tanrı bir çox yerlərdə belə deyir. Siz deyirsiniz ki, ora gedərəm. Bu qədər pul qazanaram. Lakin bilmirsiniz ki, sizin həyatınız az vaxtda olan buxar kimidir. Belə demək lazımdır. Əgər Tanrının izni olsa, ora gedərik, belə edərik. Tanrı burada yenə də insanları ona güvənməyi səsləyir. Planlaşdırdığı bütün işləri Tanrı ilə razılığa gələrək etməlisən. Tanrı ilə yaşamağın bütün məğzi elə bundan ibarətdir. Özümüz hansısa addımları atmayaq. Bütünlüklə Rəbdən asılı olaq. Bu normaldır, doğrudur. Kəlama əsasən olan hərəkətdir. Əks halda heç bir hərəkətin biblik əsası yoxdur. Biz burada oxuduq ki, bu sistemi idarə edən şeytandır. O üç sistem üzərində işləyir. Bədən ehtirası, acgözlük və həyatın təkəbbürü. Bütün bunları idarə edən şeytandır. Biz indiki zamanda görürük ki, şeytan bu sistem üzərində işləyir. Biz bu günləri bu sistem üzərində yaşamırıq. Tanrı bizi öz səltənətinin sistemi üzərində yaşamağa çağırır. Bu tamamilə başqa bir sistemdir. Burada deyilir, Tanrıya ümid bəsləyənlər utandırılmazlar. Rəbbə şükürlər olsun. Bu gözəl və xoş sözlərlə bugünkü təbliği bitirirəm. Sizə ən xoş arzuları diləyirəm. Biz bu dünyanı və onda olanı sevməyək. Rəbbə arxalanaq, ona güvənək. Təqdisləşməyimiz və dəyişilməyimiz üçün əlimizdən gələn edək. İsa Məsih ismi ilə Rəbbə yaxın olaq.
Qoy Rəbbin adı bizdə və bizim vasitəmizlə izzətlənsin. Hər şeyə görə Rəbbə minnətdar olaq. Amin. Xeyir dualı olun. Görüşənə dək. Amin.